Orada elamlardı, kasilərdi. Sonra Hindistana köçüb gedən Dravid boylardı ki, indi də Hindistanın güneyində yaşayırlar. Onların da ata yurdu oradır. Xəzərin üstündə olan xətlənmiş yer Ural xalqlarının ata yurdudur. Ona Finuqor xalqları da deyirlər. Finuqor xalqlarında ata yurdu göründüyü kimi Xəzərdə, Xəzərin quzeyində İtil çayla, yəni Volqa çayla, Ural çayla ətrafıdır, qıyılarıdır. Məsəl üçün, Finuqor xalqları deyəndə soydaşlarımız bilsin deyə bir ikisinin adını çəkmək istəyirəm. Məsəl üçün, Estonlar onlara aiddir, Macarlar onlara aiddir, Uqor xalqları ki, indi orada yaşayırlar. Onlar da həmin Finuqorlara aiddir, Karelya onlara aiddir və s. Bu Qafqaz dağlarının quzeyində, yəni o Krasnodar tərəfdə Proto-Qafqaz boyları orada yaranıbdır. Yəni Xəzər dənizi ilə Qara dənizin arasında. Proto-Qafqaz boyları da sonradan üç yerə bölünübdür. Güney Qafqaz, Doğu Qafqaz, Batı Qafqaz. Yəni bugünkü Gürcülərdir, Ləzgilərdir, Avarlardır, quzeydə qalan Adıgeylərdir, Abxazlardır. Bunların da ata yurdu Qafqaz dağlarının quzeyindədir. Proto türklərin ata yurdu isə, bax bu, bənövşəyi rənglə verilmiş ərazidir, yəni ön Asiyadadır. Təxminən o Güneydoğu Anadolu ilə Azərbaycan arasıdır. Məhz bunun ortasında Urmi gölü dayandığı üçün bu nəzəriyyənin adını Urmi nəzəriyyəsi qoymuşuq. Bu xəritə sxem, yəni xalqların yarandığı ilkin ata yurtlarını göstərir. Bu xəritənin tarixi, yəni o olayların, o prosesin tarixi milattan öncə 10-cu minildən 5-ci minil arasıdır. Yəni təxminən 12 min il bundan qabaq da 7 min il bundan əvvələ qədər. İndi sonra görünür bir ya katastrof olubdur, nə olubsa bu xalqlar bu ata yurtlarından başlayıblar miqrasiya eləməyə. Məsəl üçün bu Finuqorlar, deyək ki, Finlər gedib indiki Finlandiya, Macarlar çox-çox sonra Avropaya gediblər. Bəzi samoyedlər var, onlar biraz Sibirə tərəf çəkiliblər. Hind-Avropa toplumu dağlarından sonra, miqrasiyalar başlayandan sonra bir hissəsi Hit adı ilə bura gəliblər, Hitlər. Sonra lap sonra Friqlər gəliblər bu xətdən. Lap onlardan sonra Haylar, yəni biz erməni ki deyirik, o ermənilər oradan gəliblər. Farslar da belə fırlanıb o tərəfdən gəliblər bax buralara. Yəni proto-dravidlərin ərazisində gəlib yerləşib. Yəni xalqların bu cür miqrasiyası o dövr üçün normal idi. Xalqların miqrasiyası dönəmində proto-türklər də, yəni o birisi xalqlara uyğun olaraq, analoji olaraq burdan da qopmalar oldu, burdan da miqrasiyalar oldu. Yəni bu proto-türk ərazisindən həm doğuya, həm quzeyə, hətta Rusiya çöllərinə qədər, Doğu Avropaya qədər köçlər oldu. Və Asiyada köçlər oldu. Proto-türklərin ata yurtdan köçü, iki böyük köçü, deməli biri milattan öncə 4-cü minillik yarısında olubdu. İkinci böyük köç də milattan öncə 2-ci minilin yarısında olubdu. Bunların tarixi bəlgələri var ki, gələn söhbətlərimizdə bunlardan söhbət eləyəcək. Birinci köç o qədər uzağa olmasa da, ikinci köç artıq çox uzaq məsafələrə olurdu. Niyə? Çünki ikinci köç vaxtı artıq at Azərbaycanda əhilləşdirilmişdi, evsəlləşmişdi. Daha doğrusu atlar daha əvvəllər evsəlləşmişdi, amma ata minmirdilər. Ümumiyyətlə, at dünyanın bir çox yerində evsəlləşib, amma atdan yük heyvanı kimi, qoşqu heyvanı kimi istifadə olunurdu. Ata, heç kimin ağlına gəlmirdi ki, ata minmək olar.
Elə ki, ata minməyi öyrəndilər, özdə ilk ata minənlər məhz Güney Azərbaycanda olub. O ata minələndən sonra artıq arabalar da yaranmışdı, artıq köçlər uzaq məsafələrə getmək imkanı var idi. Yəni, artıq bu köçdə, atlı köçlərdə uşaq da, qoca da iştirak eləyə bilirdi. Ona görə bu köçlər hətta 6 aya qədər gedib çıxdı. Yəni, bu normal haldır. Xalqların qədim böyük miqrasiyaları olduğu kimi, prototürklərin də belə miqrasiyası olubdur. Azərbaycandan, prototürk yurdundan başqa yerə köçənlər olduğu kimi, axı, başqa yerdən də bura köçlər olubdur. Məsəl üçün, bu qırmızı xəttə fikir versəz, bu Hindiran dilli boylardır. Fikir verin, görün, haradan gəliblər. Xəzərin üstündən, Aral gölünün yanı ilə gəliblər Əfqanistana. Bu, araya deyilən yerə. Sonra oradan bölünüblər iki yerə. Bir hissəsi Hindistana gedib, yəni Hindlər ki, deyirik bugün, bir hissəsi də gəlib bu İlam ərazisində yerləşib. Onlar da bugünkü farsların ulu babalarıdır. Yəni, bu dildə danışan, bu Hindiran dilində danışan tayfalar fikir verin, görün, haradan, hara gəldi. Yəni, belə uzun məsafələrdə də köç olurdu. Amma bu köçlər bir ilin, beş ilin ərzində olmurdu. Bəzən bu köçlər əsrlərlə çəkirdi. Nəsillər dəyişə-dəyişə köç irəliləyirdi. Güneydən Prototürk yurduna yaxınlaşan köçlər Samilər idi. O, bənövşəyi rənginə ki verilib, ilk dəfə gələnlər Akkadlar oldu, onların ardınca gələnlər Assurlar oldu, lap axırda gələnlər deyək ki, Arameylər idi, ən axırda gələnlər də Ərəblər idi. Yəni, o İslamlaşma dövründə, xilafət dövründə Ərəblər də gəldilər bu Azərbaycana girdilər hətta. Quzeydən də olurdu miqrasiya. Quzeydən, yəni o Qafqaz dilli xalqlardan ilk gələnlər Hurilərdir. İki çay arasının quzeyində gəlib yerləşdirdilər, yəni Mesopotamiyanın quzeyində. Onların ardıca da Urartullar gəldi, Van göl ətrafında yerləşdirdilər. Bunların tarixindən sonra geniş söhbət gedəcək. Bu tərəfdən Hind-Avropa xalqlarından bayaq dediyim kimi öncə Hittlər gəldi, sonra Friqlər gəldi, sonra Haylar gəldi və s. Yəni, bunları deməkdə məqsədim odur ki, təkcə proto-türklər, yəni qədim türklər, ön türklər bu ərazidən başqa ərazilərə miqrasiya eləməyib. Bu, bütün dünya xalqlarına aid bir prosesdir. Yəni, demoqrafik bir prosesdir ki, bu miqrasiyalar zaman-zaman olubdur. O dediyim zamanlarda isə iki böyük köç olub ki, Azərbaycandan bu türklər miqrasiya eləyib, gediblər. Bunların tarixi bəlgələri var, arxeoloji bəlgələri var. Bunlardan söhbətlərimizdə geniş bəhs olunacaq. Bu Urmu teorisi ki deyirəm, Urmu teorisi bax, bu cür miqrasiyaların izahını verir və Urmu teorisinə görə deyək ki, əgər biz antropoloji baxımdan məsələyə yaxınlaşsaq, bu ərazidə, yəni Azərbaycan ərazisində son 7000 ildə çıxan insan skeletlərinin kəllə sümüyü Dolixa Kefaldır. Yəni, antropoloji baxımdan irqlər, bir neçə irq var, deyək ki, İndo-Avropa irqi var, daha doğrusu Avropa irqi var, Mongol irqi var, Negroid irqi var. Bəzən Avstraloidlərdə bura edirlər, 4 əsas irq olur. Amma o irq xalq anlamına uyğun gəlmir. Məsəl üçün, bir irqə bir neçə xalq daxil ola bilər, o kəllə sümüyü ilə, antropoloji baxımla bağlıdır. Antropoloji baxımdan əsas kəllə sümüyü ki götürülür, bu üç yerə bölünür. Dolixa kefal, yəni başları biraz uzun olur, mezokefal, yəni orta olur, bir də braxikefal. Bax, Azərbaycanda çıxan o skeletlər 7000 ildir formasını dəyişməyib.
bu soldakı Azərbaycan türküdür, Azər türküdür, sağdakı isə türkməndir. Bunların fərqini görmək üçün elə bir ermənindən deyək ki, kəllə formasına baxmaq kifayətdir. Bu, braxikefaldır. Niyə? Çünki başı uzunsov deyil, arxadan belə düz kəsilib. Bu cür kəllə sümükləri burada çıxmır. Ona görə də demək olmaz ki, ermənilər burada qədimdən yaşayıblar. Amma bu, deyək ki, Azərbaycandır, türkməndir, onlara aid antropoloji tiplər məhz bu prototürk ərazilərindən çıxan skeletlərdir ki, ən azından 7000 ildir dəyişmədən gəlir. Hətta bu günlərdə BBC yaxud BBC deyirlər, fars deməli dilindəki verilişdə çox maraqlı bir məlumat verildi ki, hətta İran alimləri DNA-lar üzrə, yəni İrandakı insanların DNA-larını yoxlayıblar, məlum olub ki, 10 min ildir buradakı insanların DNA-sı dəyişməyib. Yəni, bu şəkildə gördüyünüz bu Azərbaycanın türkmən ki var, bunlar türk irqinə aiddir. Yəni, bu irq burada 10 min ildir davam eləyir. Niyə? Həm arxeoloji bəlgə bunu göstərir, həm də müasir elm, hətta bu 2-3 gün bundan qabağın söhbətidir ki, onu mən baxdım, həm də müasir elm də onu sübut eləyir. Yəni, əhali burada dəyişməyib. Ona görə Altay nəzəriyyəsinin ortalığa qoydu ki, türklər bura gəlmək haqdır. Bu, özünü elmi baxımdan doğrultmur. Amma Urmi teoriyasına görə bu elmi fakt ki, antropoloji baxımdan buranın əhalisi dəyişməyib, yəni vaxtı ilə buradan gedən bir qrup, deyək ki, Oğuz Səlcuqların bir hissəsi bura qayıdıb, yəni öz vətəninə qayıdıb da, ona görə antropoloji tip dəyişməyibdir, eyni haqdır. Və DNA-larla da bunu sübut eləmək olur. Bu, Urmi teoriyasının bir çox belə sübutları var. Məsəl üçün, onlardan da biri daş babalardır. Fikir verin, bu daş babalardan mən ayrıca bir verilişdə söhbət eləyəcəm. Burada sadəcə onu deyirəm ki, yəni bu bəlgədə Urmi teoriyasını sübut eləyən tarixi sənədlərdən, tarixi bəlgələrdən biridir. Bu nədir? Bu qədimdə, deməli, prototürklər el başçılarına, yaxud tayfa başçılarına, qoşun başçılarına, hökümdarlarına onlar öləndə bir kurqan düzəldərdilər, kurqanın yanında onun heykəlini qoardılar. Və bu heykəllərə də elm ədəbiyyətdə daş baba deyilir. Bax, bunlar daş babalardır. Bunların ən qədimləri Azərbaycanda tapılıb, bu Güney Azərbaycanda sağdakidir, bu soldakı da Güneydoğu Anadolu'da tapılıb. Məhz həmin o yerdə tapılıb ki, oranı biz Urmi nəzəriyyəsinə görə türklərin ata yurdu veririk. Bu Güneydoğu Anadolu'da burada Haqqari bölgəsi var, həmin o Haqqari bölgəsində, yəni Van gölünə də yaxındır, oradan tapılıbdır. Və bunun milattan öncə arxeoloqlar bu Anadolu'dan tapılan daş heykəlləri, yəni daş babaların tarixini milattan öncə 15-ci əsrdən da 8-ci əsrə qədər davam elədiyini orada göstərir. Yəni ən azı bunun 3500-3000 il yaşı var. Eyni şey bu Güney Azərbaycandan tapılan daş babaya da aid eləmək olar. Bu daş babaların əsas deyək ki, önəmi nədədir? Daş heykəllər bilirsiniz ki, çox olub. Ya da Yunanistanda da olub, Romada, İtaliyada da olub, Rusiyada da, Amerikada da, nə biləm, Yaponiyada da, hər yerdə daş heykəli var. Amma bu heykəllərin, obisilərdən fərqi oradadır ki, bu heykəllərin kanonik duruşu var. Yəni, sağ əlində bardaq, sol əli kəmərinin üstündə, qılıncın üstündədir. Yəni, bu poza, bu durum, bu duruş, bu görkəm, bu kanonik
deyək ki, görüntü bu daş babalarda min illərdir dəyişmir. Yəni, bu ancaq bir boya aiddir, bir xalqa aiddir. Bu cür, deyək ki, kanonik daş babaları başqa xalqlarda görmək olmur. Bu türklər harada yaşayıbsa, orada özünü göstərir. Qədimdən Azərbaycanda və Doğu Anadolu'da olduğu üçün oradan çıxır. Amma sonraki çağlarda, o ki, deyirdim ki, türklər burada miqrasiya ediblər, bəzi boylar. Həmin boylar bu gələnəyi, bu adəti aparıblar. Məsəl üçün, bu soldakı Doğu Avropada çıxıbdır. Yəni, bugün Dnepropetrovsk tarix müzeyinə getsəz, orada görərsiniz. Özdə təxminən ona 2500-2800 il yaş qoyurlar uzmanlar. Bu, ortadakı Quzey Qafqazdır. Yəni, o Ukraynaya getmək üçün türklər təbii ki, Quzey Qafqazdan keçib getməli idilər. Və orada da bu nişanələri qalıbdır. Bu birisi isə Altaydı. Yəni, bu gələnəyi Altaya köçən türklər Altaya qədər aparıblar. Yəni, Güney Sibirə qədər aparıblar, Moğolistana qədər bu gedib çıxıbdır. Və uzun müddət, hətta son əsrlərə qədər Qırğızistanda bu gələnək davam eləyirdi. Mən ayrıca bir söhbətimizdə daş babalardan danışacağım üçün bunların üzərində geniş dayanmıram. Sadəcə burada Urmu teoriyasının nələrə əsaslandığını göstərmək üçün bu şəkilləri sizin diqqətinizə çatdırmaq istədim. Yəni, əlimizi har atırıqsa, daş babaya atırıq, dil faktlarını atırıq, tarixi coğrafiya atırıq, arxeologiya atırıq, etnografiya, mifologiya, arxeologiya, nə bilim, qlatogenez elmi, bu son vaxtlar dəbdə olan DNA ilə bağlı elm araşdırmalar, bütün bunlar hamısı qədim dil faktları, arial izoglosları, bütün bunlar hamısı Urmu teoriyasının deməli, əsasını təşkil edir və bu sadaladığım sahələrdə də istənilən qədər bəlgə var. Urmu teoriyasını təsdiq edən bəlgə. Bir daha təkrar edirəm, Urmu teoriyasının məğzində nə dayanır? Altay teoriyasının əksinə olaraq, proto-türklərin, yəni ən qədim türklərin Azərbaycanda və qonşu bölgədə, Güneydoğu Anadolu'da, həm də iki çay arasının Dəclə çayı qıyılarında yarandığını göstərir. Yəni, proto-türklərin ata yurdu buradır. Və bu ilə